Kərimov Fatma Həsən qızı. Özümdə 97 yaşım var. 97 yaşındayım. Yoldaşımdan vətən müharibəsindən 40-dan gedib, 46-da gəlib, vətən müharibəsində iştirak edib. Gələndən sonra da vəfat edib. Özüm onun arvadıyam. Mənim keçirdə öyüm vardı, yaxşı da öyüm vardı, mülküm vardı. Fatma Həsən qızının qızıyam. Zeynalova Fazilə Əhməd qızı. Demək, 2007-ci ildə Hüseynov Sulduz Qəşəmoğlu bizim ailəmizə gəldi. Qardaşımla elit dükanında tanış olublar, gəldi. Nəysə, 2009-a qədər bizlə səmimi oldu. Bacı canı, qardaş canı, ana canı. Səhər tezdən gəlirdi, saat 8-də. Sulduz, hardan gəlirsən? Çindən gəlirəm. Qardaş canı, samolyotdan düşüb elə bura gəldim ki, görəm nə inirsiniz, nə var, nə yox. Çindən inirdin. Kişiyin aparmışdım İlhamı, qoydum yerin yatağını hazırladım, özümdə gəldim. Sən demə hamısı yalandan, sonradan araşdırdıq hamısı yalandan. Bu nə prezidentin can güdəni işləyib, nə bir şey. Öz qaynanası da dedi ki, yalançığın biri, dələduzun biridir. Bu adam heç yanda işləməyib. Nəysə, 2009-da mülkümüzü satası olduq. Bu yapışıb qardaşıma, qardaş canı. 10 min ver, qardaş canı 20 min ver, 30 min ver, nə inirsən buranı, gəl mənim Nuxanıda yaxşı bağ evim var, satıram, oranı. Mülkü neçəyə satmışdınız? Mülkü də 1 milyon 250 min dollara satılıb, satdı. Qardaşımdan anam satdı. Hə, qardaş canı mənim deyir, Nuxanıda yaxşı bağ evim var, buradan da yaxşı, gəlin oranı alın. Qardaşım gəlib anamla, nəysə, bunda axı pulları var, deyiblər ki, hə, alaq da buranı. 2009-cu ildə bu qardaşım, anamı, məni, bacımı qolumuzdan tutdu, gətirdi. Saldı qapıdan içəri, Allah xeyir versin. Bu da sizin eviniz. Bax, baxçuzda deyir, palma ağacınızda var. Ondan sonra qorxmayın, burada sizə dəyib toxunan olmayacaq. Onu neçəyə satdı sizə həmin mülkü? 175 min dollara razılaşıb qardaşımla. 87 min dollarını 2012-ci ilə qədər alıb. 2009-dan 2010-cu ilə qədər hissə-hissə bağ evinə görə anamdan, qardaşımdan pul alıb. Hə, qardaşım həmişə deyəndə ki, ay Sulduz, mən burada özümü qonaq kimi hiss eləyirəm. Bu kupçasını çıxart bizim üstümüzə. Qardaş canı, özüm şey eləyəcəm, həll eləyəcəm. Nəysə, bir gündə gəlib ki, şeyi vermişəm deyir, evin sənədlərini deyir, mərkəzi komitədə işlədiyimə görə bizim üstümüzə heç nə olmaz, kupça zad olmaz. Ona görə evin sənədlərin birinin üstünə aformut eləmişəm. Köpək oğlu deyir, indi mənə vermir. Qardaşım da deyib ki, bəs verginən şeyə, məhkəmiyə ver, al da üstüvə. Nəysə, qardaşım buna inanmayıb, 2012-ci ildə bununla gediblər şeyə, baş prokurorluğun Xaqani Usubovun yanına. Orada izahat alıblar bunun dilindən ki, mən Hüseynov Sulduz Qəşəmoğlu, kağızda burada, mən Hüseynov Sulduz Qəşəmoğlu, Kərimov Vahiddən 87 min dollar pul almışam, hissə bağ evimi Vahidə satmışam. Bu da şey, yazdığı izahat. Bağ evimi Vahidə satmışam, aramızda heç bir narazıçılıq yoxdur, qalan pulumu da hissə verəcək. Bunu yazıb verib, 2009-da da qəbz olub ailə arasında, Sulduz qol çəkib, anam qol çəkib, rəhmətlik Vahid qol çəkib, bacım qol çəkib, öz aralarında qəbz yazıblar ki, Sulduz deyib ki, mən bağ evimi satmışam Vahidə. Nəysə, 2013-cü ildə Vahid bunu məhkəməyə verdi, 2013-ün əvvəllərində. Sumqayıt məhkəməsinə verdi, ev çıxdı Kürəkənin adına. Gör, bu necə dələduzdu ki, anamı, qardaşımı aldadıb, bunlardan pul ala-ala evi keçirdib Kürəkənin adına. Nəysə, 2013-cü ildə qardaşımı aradan götürdülər həmin bu dəstə. Bunlar bir şaykadılar. Vilayət, rahib, rəhilə, bu, hamısı bir dəstədirlər bunlar. Bəs onlar kimdir, vilayət dediyiniz? Vilayət də bizim güya nümayəndəmiz olub, qardaşımın vaxtından tanıyırıq. Keçiləyən torpağına, bizim keçilədə mülkümüzə şey çıxardıb, dokument çıxardan olub bu. Heç demə türmədə yatan, türmədə yatıb çıxanın biriymiş. Bizim xəbərimiz olmayıb. O məqlətlə başımıza iş açdı. O qədər başımıza işlər gətiriblər ki, bu şayka.
Qardaşınız 2013-cü ildə rəhmətə getdi. Ondan sonra nələr baş verdi? O, siz... Yol qəzası dedilər. Onu da öldürdülər. Başından belə vurmuşdular öz maşınında. Maşın sapasağlam. Heç yana nə çırpılıb, nə bir şey. Yalandan dedilər ki, yol qəzasıdır. Hara getdik? Binəqədi prokuraturasına, Binəqədi polisinə, bütün Qaralovun yanında olmuşuq qəbulunda. Hamısı da isbat edir ki, yox, yol qəzasıdır, yol qəzasıdır. Biz bilirik ki, bunu öldürüblər. Bu 1 milyon 250 minin üstündə qardaşımı öldürdülər. Heç yanda da isbat eləyə bilmirik bunu. 2013-cü ildə qardaşım öləndən sonra bunlar verdilər bizi şeyə, məhkəmələrə. 2013-dən 16-ya qədər məhkəmələrdə olmuşuq. 16-dan da 19-a qədər, 2016-nın 29 noyabrında bizi evdən çıxartdılar. Bax, noyabr ayının 29-unda soyuq qış günü anamı salmışam, hamama çimizdirirəm. Baxdım ki, qonşu zəng eləyir və sizin şeydir, icraçılar qapıda. Yanlarında da bu Sulduzun arvadı, oğlu. Biz dirəndik ki, çıxmırıq, bizim pulumuzu versin. Biz bura 121 min dolar pul vermişik. Nə pul? Çıxın çölə, gedin deyir, məhkəməyə verin, gedin şikayət eləyin, pulunuzu helə alın. 29 noyabr, soyuq qış günü otuzdurdular anamı, plastik stula. Gətirdilər, qoydular qapının ağzında, küçədə. Qonşu Məxluqə xala bizi aldı, getdi evinə o soyuqda. Bir ay onun evində qaldıq. Biz o gündən bu günə prokuraturaları gəzmişik, polisdə cinayət işinə rədd cavab verib, ondan şikayət eləmişik. İndi məhkəmə olub, noyabrda, məhkəməyə pul vermədik deyə şeyi çıxartdı onun xeyrinə. Qərarı çıxartdı onun xeyrinə. Fatmanın pulu yoxdur. Fatma qalıb 205 manat maaş alır, 205 manat da bu evə pul verir. Biz kömək eləməsək, biz bunun yiyəcəyini, içəcəyini almasaq, bu arvad demək ki, burada acından öləcək. Haqlı ola olub, əli ilə pul verib, ev alıb, haqlı ola olub, bunun qərar çıxıb Sulduzun. İndi məhkəmə 2000 dolar bizdən pul istədi. Əvvəl 2000 manat deyib, sonra deyib 2000 dolar gətirsinlər. 2000 dollarımız bizim olmadığına görə qərarı çıxartdı onun xeyrinə. Çıxardıydı da Fatmanın yerinə. 12 dənə villası var. O mülk satılandan sonra rəhmətlik qardaşım şeydə bu Xırdalanda bir dənə sex aldı, dəri sexi 250 min dollara. Nə isə kupçanı öz üstünə alanda Abbasova rəhlə banditizmdə də qeydiyyatı var. Rəhlə dedi ki, yox, Vahid, kupça sənin üstüvə olmur. Niyə olmur? Bilmirəm, nə bilim, bağışlamaq yolu ilə olar, yoxsa nə olar? Gediblər notarusa, bağışlayıb Vahidə. 3-4 gün keçəndən sonra gəlib deyib ki, yox, bununla da olmur. Sən gedib notarusa atqaz eləməlisən ki, şeydə istəmirəm. Vahid də gedib eləyib, lijbı bunun üstünə kupça çıxsın. Sonra eşidib ki, Rahilə həmin yeri 7 nəfərə satıb. Bundan 250 alıb, o birisindən 400 alıb, o birisindən 500 alıb, elə 7 nəfərə satıb. Biri də şeydən ölüb, infarktdan ölüb. Həmin o satdığı adamın biri də cavan infarktdan ölüb. Bu da Rahib Fərhad oğlu da qardaşımdan o vaxtı hissə 180 min dollar pul alıb. 180 min dollardan 80-ını bu biz ispat eləyə bilmədik, çünki ona imza atmayıb. 100 minə imza atıb ki, mən Fatma xaladan 100 min ABŞ dolları borc almışam. Nəysə, onu məhkəmədə qazandıq, onu da ala bilmirik, icradadır. Sabunçu rayon icra şöbəsindədir, məhkəmənin arxasında. Gedirəm, gəlirəm, yalandan deyirlər ki, şey tutacaq yoxdur. İndi də sonra mənə dedilər ki, Cami rayon. Bu Qaraqarayevdəki polis idarəsində buna 13 nəfər şikayət eləyib, buna cinayət işi açılıb. Onlar deyir, cinayət işidir, onlar alacaq, amma Fatma hələ ala bilməyəcək. Nə vaxt deyir, rahib onlarla qutarar, ondan sonra Fatma alar. Abşeron rayonunda da bu 136 min dollar dedim bizdən pul aldılar bu məhkəmələrə görə. Gəlirdilər ki, Abşeron məhkəməsi, bu evin məhkəməsi 40 min dollar. Nə bilim, Nizami rayon məhkəməsi bu rahibin 100 min dollarına görə 30 min dollar. Helə 136 min bizdən pul aldılar. Cəmal, Hacıyev Cəmal, bir də Abdullayev Vilayət Əlioğlu. Biz bunları verdik prokuraturiya, polislərə. Nə isə buna Abşeron rayon polis idarəsində cinayət işi açdılar. 17-ci ildən bu cinayət işi gedir, hələ də Interpola veriblər Cəmalı, Hacıyev Cəmal İmamverdi oğlunu. Cəmal hələ tapılmayıb Interpolla, vilayətə də xitam veriblər. Müstəntiqimiz də Kərimov İlkin
Kərimov ilkindir. Uzun evində yaşayırdıq biz. Vahidlər də təzə rəhmətə gedib. Səhər tezdən vilayət gəlib. Evdə heç kim olmamışdı da. Bütün bu məhkəmələrə hazırlıq gedirdi ki, hə, bizim bu evi alacağıq. Nə bilim, rahibdən 100 min dollar alacağıq. Sonra rəhilədən 250 min dollar. Hamısının hazırlığı gedirdi. Bilirdik ki, bunlar hazırlaşır məhkəməyə verməyə. Bu vilayət gəlib evə. Fatma xala, bura qol çək, bura qol çək iddia ərzələrinə. Onların da arasında bir dənə iddia ərzəsi özü üçün hazırlayıb, güya anam bundan 355 min manat borc pul alıb. Onu hazırlayıb verib məhkəməyə 2014-də bizdən xəbərsiz. Bu yaşlı qadın. Xəbərsiz onu qazanıb. 2017-də biz xəbər tutmuşuq ki, bizim buna 355 min manat borcumuz var. Sonra bunlar vilayət gəldi, Fatma xala, gəl gedək şeyə, mən burada olmamışam, böyük bacım olub burada, gedək notarusa, sən bizə vəkalətnamə ver, Vahidin evini, Naximovda rəhmətliyin iki otaqlı evi var idi. Vahidin evini qoyaq bankə, pul lazımdır məhkəmələrə, pul götürək. Mamam da deyib ki, hə, gedək də, lijbu məhkəmələri qazansın. Gediblər, orada general nedavernis alıb adına, anamdan gizdin. Sonra biz başqa vəkilə verdik o dokumenti, 27 anamı yola salıb taksi ilə evə, 27 dəqiqə sonra Vahidin evini keçirdi, 2-də 1-di Vahidin evi, yarı bir otaq anamın, bir otaq da qızının, qızı da İngiltərədə, oranın vətəndaşıdır. Anamın hissəsini götürüb Rüstəmov zabitin adına keçirdi. Sonra üstündən neçə gün keçəndən sonra zabitdən Ramin adında şeyi var idi onun, şoferi, onun adına keçirdim. Sonra da öz adına keçirdim, mənim də orada evim var idi. Orada makler zəng elədi ki, Fəzlə xanım, sizin evinizin yanında qardaşınızın iki otaqlı evi var idi, satışa qoyub vilayət, Abdullayev vilayət. Dedim ki, o ev cəncəlli evdir, oranı satma, onun qızı var. Deyir, gətirib, deyir, bir otağı qoyub, mən də dedim ki, bir otağı kim alar? Qaytardım özünə dokumentləri. 2016-da İngiltərədə yaşayan qızını verib məhkəməyə, o birisi otağı da öz adına rəsmiləşdirib, məhkəməni udub ki, bunun atası mənə 355 min manat borcu var. Udub məhkəməni. Vahid 1 milyon 250 min dollara mülk satıb, bu dələduzundan hardan 355 min manat pul aldı? Təzə türmədən çıxmışdı, kimisi aldadıb dələduzluqdan türmədə yatıb. Nəysə, budur. Sonra Keçlədə bir taxta sexi almışdı, 28-40 min dollara, 28 vermişdi, 12 qalmışdı. Bu evin şeyinə, həlli üçün. Ondan sonra hamısına görə bu vilayət qardaşımın vaxtından biz tanıyırıq. Abdullayev vilayət Əlioğlu. Bunu biz gəldi, getdi ki, məni tutun vəkil. Nəysə, bizə də dedilər ki, kənardan, bundan bəlkə yapışın, bu hər şeyi bilir, Vahidə kimin borcu var, hamısın bu bilir, bununla pis olmayın. Bunu tutduq vəkil. Bu da bir az keçdi, yanıcam bir Cəmal adında adamı gətirdi. Fatma xala, bugündən sizin vəkiliniz şey olacaq, Cəmal olacaq. Nəysə, bunlar getdilər, gəldilər, 10 ver, 5 ver, mən öz evimi satmışam. Naximovda bir otaqlı evim var idi, 42 min dollara satdım, verdim. Ondan 15 min dollar Türkiyədən oğlum göndərdi yoldaşımla. Anamın evdə ölülük puluna qədər aldılar. Bacım ölmüş ərinin bankda pulu var idi, getdi onu Türkiyədən çıxartdı, gətirdi. 136 min dollarda biz bu məhkəmələri həll edək deyə bir məhkəmənin bizə 40 min dollara şeyliyi oxuyurdular. Mən Keçlədə şəraitim çox yaxşı idi, çox yaxşı da dolanırdım orada. Oranı elə satandan sonra mənim gəlsin hükumət, mənim yerimə, yaşadığım yerə də baxsın, mənim bu deyib bu formada yerim var. Baxsınlar, görsünlər, mən nə şəraitdə yaşayıram. Mənim şəraitim yoxdur, valla öydən sıçan da çıxır, cücü də çıxır, hər şey çıxır, yenə biz qalmışıq yersiz, heç yerə getməyə mənim yerim yoxdur, heç yerə də adamım yoxdur, qalmışam belə yersiz, mən hükumətdən yersiyirəm, mən hükumətdən haqqımı istəyirəm, qabı nə dərdiyim, kömək istəyirəm, mən hükumətdən kömək istəyirəm, mənim oğlum yoxdur, oğlum ki əlimdən alıblar, qalmışam yersiz burada, mənim 205 manat pul alıram, onu da kvartiriyə verirəm. Özüm uşaq, iki dənə qızım var, o iki qız mənə kömək eləməsə, mən qalıram aç, sus,
dərmansız, özüm də ürək xəstəsi, davlenin xəstəsi. Özüm də bir gün yaxşı oluram, iki gün xəstə yatıram. Bax, qalmışam belə.